Şuşa istiqamətində hərbçilər qəzaya düşüb, biri ölüb, ikisi yaralanıb. Şuşa şəhəri istiqamətində hərbi qulluqçular olan avtomobil qəzaya uğrayıb. Bu barədə Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, hadisə yanvarın 12-sində baş verib. Nəticədə Beyləqan rayonunun Şəfək qəsəbə sakini müddətdən artıq xidmət edən hərbçi Yaqubov Həsən Hüseynoğlu həlak olub. İki hərbçi isə xəsarət alıb. Faktla bağlı cinayət işi başlanıb və araşdırma aparılır.